Getdik. 40 sualdır. 1. Deyək ki, düzeltme isimleri seçin. Biz de orada belə deyək, materialda vermişəm. Şəkilçi falan filan. Düzdür, bəzən yoldaşlar qarışdırır. Under, super, counter. Amma onlar orada şəkilçi kimi verilib. Özümdən yazmamışam. Təbii ki, mən də bunu ingilislərin kitablarına əsaslanıb yazmışam. Və dahası bir şey, bir şey də qeyd edeyim. Mən sizdən çox bilmirəm. Mən də sizin kimi insanam. Bəlkə siz məndən çox bilirsiniz. Mən sizdən heç bir üstünlüyüm, heç bir fərqim yoxdur. Bunu həmişə də demişəm, yenə də deyirəm. Bunu yadınızda saxlayın. Nəyəsə səhv desəm, deyin ki, müəllim, səhv deyirsiniz. Tamam mı? Çəkinməyin, utanmayın. Getdik. Mən də utanmıram. Siz də utanmırsınız, çəkinməyin, narahat olmayın. Getdik. Deməli, nə istəyir bizdən? Düzəltmə isim istəyir. A-da birinci söz mürəkkəbdir. B-də ikinci söz mürəkkəbdir. Hətta bunların çoxsunu materialda da görmüsünüz. D variantında ikinci söz mürəkkəbdir. E variantında birinci söz mürəkkəbdir. Counter sifət üzərdən şəkilçidir. Hyper sifət deyirəm, sorry. İsim üzərdən şəkilçidir. Hyper və counter. Cavab olacaq nə? C variantı. Bu Google'da da bir şey yoxdur ki, hamı bir dəfəlik qəbul olsun. Okey. 2. Yenə düzəltmə isimləri istəyir. A variantında ikinci söz. Sonra C variantında ikinci söz. Sonra E variantında, baxım, Y variantında ikinci söz sadədir. A'da, C'də ikinci söz düzəltmədir. D'də və E variantında ikinci söz sadədir. Bizə qalır nə? B variantı. Over və non. Buradakı over bizim bildiyimiz sözünü over'la qarışdırmayın. Şəkilçi kimi götürürlər. İstəsəz Michael Swan'ın kitabından da baxa bilərsiniz. 3. Yəni belə şeylər düşür. Mən deyərdim ki, bunlar üzr istəyirəm detski şeylərdir, amma yenə də düşür. Düşdüyünə görə də mən vermişəm burada. 3. Yenə də düzəltmə istəyir. Aşağıdan gəlcəm context. Düzəltmə deyil. D variantı low düzəltmə deyil. C variantı grasshopper düzəltmə deyil. Niyə? Çünki 2 dənə söz var. Sonra B variantı handcuff, yenə düzeltme deyil, mürəkkəb deyil, iki söz var. Qalı nə? A, for, bir də et, A variantı. Sonra 4-də yenə düzeltme isimləri istəyir. A variantına come back, mürəkkəb sözdür. Okey. Okey demişdim. Okey. Yaxşı. B variantında forecast əgər, belə deyək də forecast. Bunu ayırsaq, for tutalım şəkilçidir, castdakı fail anlamı var da, faili attım oldu, tutalım, atıram özümdən. Oldu nə düzəltmişsin, atıram. Çünki forecast öz-özündə bilir ki, məsələn, hava proqnozu, isim ya da fail fərq edir. Amma B variantında ikinci söz balance. Tutam burada ans şəkilçi. Bal nədir? Bal mən isim bilmirəm incisini ya da başqa bir. Bol bildirəm, top bilirəm. Ona da ans artıranda balans sözü əmələ gəldiyini görməmişəm, bilmirəm, yalan deyərəm. Yəni bu düzəltmə saymayacaq. C varında canvas bu ikinci söz. Düzəltmə deyil. D-ni saxlayıram yadda. E variantına baxıram. E variantı ikinci söz bu mürəkkəbdir. Onda yenə D qalır. Committee, axırdakı. Bir də underestimate. Bir də deyirəm. Underestimate fiildir. Underestimate isimdir. Sadəcə tələffüzündə fərqlər var. Və 5. Və 5. Yoldaşlar, hər kəsdən çox xahiş edirəm. Dünyalar qədər xahiş edirəm. Vaxtında qoşulaq. Çox xahiş edirəm. Yəni, izahın ortasında gedirəm, gəlirəm. Çox xahiş edirəm, vaxtında qoşulaq. 5-ci sualda da düzəltmə isimləri istəyir. Liquid düzəltmə olduğunu görməmişəm. Yəni, sadə kimi götürürsünüz. B variant software mürəkkəb isimdir. C variant fluid sadə götürürsünüz. D-ni saxlayıram yadda. E variant firefly mürəkkəbdir, qalır bizə D. Et, bir də I şəkilçisi. Nəyəsə,
Bunlardan bezdik, bilirəm, keçir digərlərinə. 6. Bizdən nə istəyir? Plural. Düşür belə suallar. Mementos, xatirələr, cəmdir. Dominoes, es bizi çaşdırmasın. Bu oyun adıdır. Domino. Oyun adları sayılmayan isimdir. Yadda saxlayın. Buraya yazım S. Dice təki cəmi eynidir. Ama Old English'da, onu materialda vermişəm. Old English'da bunun cüya tək forması die idi. Ama Cambridge'a baxsanız görərsiniz ki, dice hal-hazırda nədir? Təki cəmi eyni isimdir. Yəni die əvvəl Old English'da təkidir. Cəm forması köküdən dəyişib dice olurdu. Ama hal-hazırda dice həm tək, həm də cəm kimi qəbul edilir. 4, sorry, 4. Manners, social behavior anlamında cəmdədir. Crowd, kollektiv isimler, yani toplu isimler. Bunlar zaten təkdir ve S'den de cəmlənə bilir. Yani hal-hazırda bu nədir? Təkdədir, cəmdə deyil. Neyse, bize dedi ki, cəmləri seçin. İkini çıxdım, beşi çıxdım. Nə qaldı? 1, 3, 4. 1 ilə 4 cəmdədir, 3 də təki cəmi eynidir. Okeydir, yenə də 1, 3, 4 cavab D variantı. Ekran birden tutması tutar. İşte görünməsə mənə xəbərdarlıq eləyin. 7-ci sual. Singular istəyir. Baxın, sayılmayan isimlər de aslında singular gedir. Ama sayılmayan singular. Uncountable singular nouns. Bir de sayıla bilen tək. Yəni countable singular. Onlar da singular sayılır. Yeter ki plural olmasın. Yəni cəmdə olmasın. Choir kollektiv isimdir. Cəmi S-dən düzəlir. Yəni hal-hazırda təkdədir. Yazıram T, yəni singular. Nəysə. Serious, təki cəmi eynidir. Takışda bunu da tək götürə bilirəm. Swiss, təki cəmi eynidir. Bunu da tək götürə bilirəm. Odds, həmişə cəmdə işlənir. Chances anlamında şanslar. Thanks də təşəkkürlər. Bu ikisi də cəmdədir. Bizdən təkləri istədiyinə görə mən də E variantını seçirəm. 8-də bəlkə belə eləyim testdən uzaqlaşmamaq üçün. Arkadaşlar. Onda da testi balaca görərsiniz. Yox, belə də olmur. Yoldaşlar, gec qoşulan yoldaşlar, çox-çox xahiş edirəm. Gələn dərsdən 21:30-da hamı, mən bura qoşulmasam da siz sorğunu göndərin. Mən hamını birdən qəbul edəcəm. Gedişatda qoşulursunuz deyə mən bir-bir məcburam testdən çıxım, izahdan fikrim yarımçıq qalır. Gedirəm, gəlirəm. Çox xahiş edirəm. Hər kəs vaxtında qoşulsun. 8-də bizdən plural istəyir. Thesis. Bunun əslində əcnəbi sözdür də, orada da vermiş şəkilçi. Is s olur. Bunun tək forması bu cür yazılır. THESIS. Yəni bir cəmdədir əslində. Species. Təki cəmi eynidir. Takışda bunu da cəmin götürürəm. Hal-hazırda cəm kimi götürürəm. 3 və 4. Bundan bağlı materialda bir şey yazmışam. Bununla bağlı materialda bir şey yazmışam. Yəni bunu yazana qədər bu test çoxdan keçən ildən tərtib eləmişəm də, amma yenə də deyim. Normalda bəli, əcnəbi dillərdən alıb. Datum, data, media, medium fərq eləmir bu sözlər. Yəni burada hal-hazırda datum təkdədir. T yazıram. Belə deyək. Onun cəm forması data, data. Budur. Və media, medium, medium yoldaşlar. Bunun medium forması. Təkdir. Amma media deyəndə cəmdir. Media. Hər neyse. Yəni burada bu əslində cəmdədir. Yəni materiala baxarsınız. Yəni modern English'də güya bu ikisi də saymayan isim kimi artıq datadır, mediadır falan istifadə edilir. Yəni cəm formadan çıxıb.
Ama bizimçilerin, ya ekspertleri deyirəm, dırnaq arası, onların mən imtihanda bunu salsalaca ne cür salacağını deyə bilmərəm. Bəlkə de onların bundan xəbəri yoxdur, mənim var. Bəlkə de mənim yoxdur, onların var, bilmirəm. Burasına qarşı bilmirəm, takıştan heç vəziyyəti də bilin. Bu testimizə gələndə, hə, bir cəmdədir, iki təki cəmi eyni olduğundan cəmdədir, üç təkdədir, dörd cəmdədir, beş ümumiyyətcə sayılmayan isimdir, ya vətəndaşlıq barədə bir şeydir, vəziyyət, hal, qayda, qanun, hər neysə. Bizə nə lazımdır? Cəmlər. Bir, iki və dörd. Bir, iki, dörd. Cavab E variantı. Səsləri bağlı saxlayırıq. Bir daha hatırladıram. 40 sual bitəndən sonra suallarımızı verəcəyik. Narahat olmayın. Sadəcə mən izah edirəm və çox xahiş edirəm. Hər kəs vaxtında qoşulsun. 21:30-da hamı sorğunu atsın ki, mən rahat izahlara başlayayım. 9. Singular isimləri istəyir. İndi də tərsinə. Offspring nəsildir? Təki cəmi eynidir. Yəni tək kimi götürə bilirəm. Təki də budur, cəmi də budur. Corpora, corpus sözünün, bak bu düşüb imtahanda, videoda da deyəsən demişəm, corpora bunun cəm formasıdır. Phenomena cəmdədir, phenomenon desəydi onunla bitəndə. O təkdə olar, yəni hal-hazırda cəmdədir. Curriculum, deyək ki, tək götürürsüz, amma curriculums, curricula olanda cəm olur. Chinese-də təki cəmi eynidir, takışda bunu da tək götürəcəm. Yəni 1, 4, 5. Desə cəm seç. Çayınızı yenə də cəm götürə bilərəm. Problem deyil. Təki cəmi eyni olduğu üçün. 1, 4, 5. Nəhs, buralar bezdiriciydi bildim. İndi keçək əsas məsələlərə. 10. Deyir ki, neçə cümlə düzdür? Bildiyim qədər how many sual tipini yığışdırıblar. Yəni keçən il yox idi. Bəlkə də bu il olacaq, olmayacaq. Onu yalan deyərəm. Okey. Diqqətlə materiala baxsaydınız, orada yazmışdıq. Əslində belə isimlərin sayı çoxdur. Yəni, sadəcə mən bir qismini vermişəm. Araşdırma eləsiz internetdə doludur. Sport, food, fruit, fərqi yoxdur. O qədər belə söz var. Həm sayılır, həm sayılmır. Kontekstdəki mənasından asılı olaraq. Birinci cümlədə deyir ki, bu adam 3 dəfə plane rides-a minib və bunu təcrübə eləyib. Bu, bunu həyat təcrübəsi, müəllimlik təcrübəsi, iş təcrübəsi deyil, sərgüzəşt anlamında başına gələn bir şeydir. Və o anlamda da sayılır. Qabanda da rəqəm verə bilirsiniz. SSM şəkilsindən cəmlənə bilir. Amma iş təcrübəsi, müəllimlik, həyat desəydi, o salim isim olacaqdı. Noise, səs deməkdir. Səsküy, çoxlu səsküy, qarma qarışıq bu anlamda sayılmır. Amma adi bir dənə gördünüz, dınq səs gəldi. Bax, o sayılabiləndir. E noise. Amma çoxlu səsküy, aləm dəyib bir-birinə o sayılmayacaq. Burada da a lot of noise. Burada saymı isim kimi verilib, okeydir. Environment sözü. Əgər siz təbiəti nəzərdə tutursunuzsa, ekolojiyanı nəzərdə tutursunuzsa, saymayan isimdir. Amma işdəki mühit, dəstəki mühit, sinifdəki mühit, ailədəki mühit, yəni kiçik anlamda təbii ki nədir? Sayılacaq. Mən hardan bilim ki bu sayılan, yəni işdəki mühit falan filan? Working sözü var burada. Yəni iş mühiti. Hər neyse. Demək ki sayılır, E-si də verməyə normaldır. 4. Fire. Genel anlamda yanğın, alov, ateş. Təbii ki sayılmır. Amma pajar, ocaq falan filan anlamında təbii ki sayılır. Bu dedik ki, iki yanğını adamlar nədir? Söndürdülər. Okeydir. Chicken, toyuq. Ha, o demək deyil ki, nahara toyuq, getdim diri toyuğu gətirdim, davay, geri qazana bişirəcəm səni. Təbii ki, o toyuq sayılacaq, məsələn. Bu, yeməkdən danışır. Yəni, və yaxud toyuq əti, nə bilim, nə əti, yəni, meat, nəysə. O anlamda sayılmayacaq. Amma normal cücə, toyuq, nə bilim, nə deyirsiniz, hə, onu da sayaram. Nəysə, burada 5-i də nədir? Okeydir. Kimə nə qaranlıq qalsa, yenə deyirəm, səsləri bir dənə zəhmət deyirsə bağlayaq. Kimə nə qaranlıq qalsa, kənara bir qeyd eləyir ki, sual yadından çıxmasın. 40 sual bitəndən sonra bir-bir o sualları mənə verəcəksiniz, mən də cavablayacağım, narahat olmayın. 11. Heç də düzgün variantı yenə seçək. Baxıram görəm ki, yiyəli ilə bağlı nədir? Sualdır.
Yadımızda bir şeyi saxlayaq. Yenə deyirəm, mən biraz update eləmişəm materialı, sizə attım materialı. Bu testi isə keçən il hazırlamışam. Biraz axırına əlavə də eləmişəm, o heç. Hər nəysə, yəlik, ismin yəlik halı, yoldaş da sadə, düzətmə, mürəkkəb isimlərin sonuna gələr. Söz birləşməsi də olsa, ismi birləşmə yenə də sonuna gələr. Bunu yadınızda saxlayın. Yəni, qapı qonşu. Kimdirsə, həmin adamın deyir. Yəni, söz birləşməsi də olsa, yəli sona gələcək. Editor-in-chief, commander-in-chief, mother-in-law, father-in-law, bunlar standart odur ki, yəli ikinci tərəfdən olur, o heç. Amma dünən atdığım materiala fikir versəz, orada belə bir şey vardı. Artıq, onda mən demirəm, Michael Swan deyir. Artıq ingilisdə deyir, bu tərəfdən də yəli verirlər. Yəni, birinci tərəfdən. Düzdür, bunun əsr formal, qramatik olan hissəsi ikinci tərəfdir. Amma onu da bilin, inanmıram, yəni birinci tərəfə yiyəlik vermələri gələr düşər. Siz formalı yadınızda saxlayın. Yəni, editor-in-chief, mother-in-law, father-in-law, commander-in-chief və s. Yiyəlik sondan gələcək. Birinci tərəf cəmlənəcək, amma yiyəlik sondan. Bu formaldır, bu bunun həqiqi variantıdır. Yəni, hal-hazır ki, testdə bu səhv götürəcək. Sonra, üçüncü testimizə baxaq. Deyir ki, $3, so. Rəqəm, defis isim gördüsə, qəti şəkildə həmən ismi neyləməyək? Cəmləndirməyək. Qəti şəkildə. Bu ilə bağlı videoda da demişəm, materialda da var. Hər nəysə. 3 tutalım günlük demək istəyirsiniz. 3, nə bilim, defis, sonra day. Ehtiyac yoxdur cəmləndirməyə, ehtiyac yoxdur yiyəliyə salmağa. 20 minutes. Delay, 20 dəqiqəlik. Bunu yəliklə verəndə problem deyil. Zaten qarşısında gələn 20, bu minitə aiddir, onu cəmləndirir. Cəmi S-lə, S-ində yəlik S-ə pas. Bu, okeydir, burada problem yoxdur. Alexander the Great, Şah İsmail the First, fərq eləmir. Karl the First, fərq eləmir. Yenə deyim, sadə düzətmə, mürəkkəb ismi olsun ya da ismi birləşmə olsun. Yəlik sondan gələcək. 1, 4, 5. 12. Neçə variant düzdür? Rəqəm düsturumuz belə idi. Defis isim. Bu ismi cəmləndirmirsiniz. Bu özü əslində təyindir, sifət kimi bir şeydir. Nəyi təyin edir? Dalıca gələn bir dənə ismi. Əgər həmin isim sayılan tək isimsə, birləşmənin qarşısında eyni verir. İki versəm, həmən isim cəmlədə olacaq. Yoldaş da səsi bağlayaq. Gəl yoxlayaq. 3, 10, 4, 6, 14. 3 hour, 3 pound, 3 week, 3 mile, yaşla bağlı olanda iki söz olur. Year, old, 3-lərdə yerində olmalı. Hər şey okeydir. Johnny silent isim S var. Note silent isim S var. Course silent isim S var. Walk silent isim S var. Two-ya görə də girl olub nə? Girls. Yəni 5-i də nədir? Burada okeydir. 5-i də düzdür. 13. Eyni şeylər yenə burada verir. 4, 4, 4, 4. 4, 3. Tadıca gələn isim S olmayacaq, cəmlənməyəcək, yəli olmayacaq. Hər şey düzdür. Course, təhdi, E-si də var. Bir düzdür. 2. E, 4 weeks, course. Birincisi, defs yoxdur. İkincisi, S artıqdır. Niyə bunu tətbiq elədim? Çünki birləşmənin qabanda E artıqlı var. E-ni biz və yaxud başqa bir determineri orada niyə verərik? Sonda gəlin bu ismə görə. Əgər yəliklə olan birləşmədirsə, təbii ki, birləşmənin qabağında en artıqlı vermirəm. Ekstra, məsələn, atıram. 10 miles, nə olsun? Way olsun. 10 millik səsləri bağlayan yoldaşlar. 10 millik yol. İndi bu yola görə mən gətirib bura təzən ev verəsi deyirəm. 10 miles heç vaxt deyə bilmərsiniz. 10 burada, lab e olsun, lab this olsun, lab that olsun, aid yəlikdə olan ismə yoldaşlar. Sonuncu ismə aid deyil. Belə bir səhv verməyin.
Yəni yəri ilə olan ismi birləşmələrdə qəti şəkildə bir də deyirəm. Qəti şəkildə yəri ilə olan ismi birləşmələrdə bu ten sonuncu ismə aidiyyatı yoxdur, onu təyin eləmir. Özündən sonra yəliyə girən ismi təyin eləyəcək. Bunu yadda saxlayın. Hər nəysə, ikinci cümlədə problem nədir? E-sini vermişsən, core-site-dir. Bu o deməkdir ki, bu for week belə olmalıdır. For, tre, week. S-siz. Yox, sən o yeri ilə vermək istəyirsən, lap yaxşı, problem deyil. Onda e-ni sil, week-dən də sonra s apostrof, apostrof ver. Belə olsaydı düz olardı. Üç. The course lasted 4 weeks. Bu adi cümlədir. 3, 4 həftə deyə davam elədi. Yəni bu sadə bir şeydir. 4 zaten silent tək cisimlərin işlənir. Birdən böyük rəqəm, vahiddən böyük rəqəm. Avtomatik isim cəmlənir. I attended a 4 weeks course. Yenə eyni şey. Yenə 2-də hansı səhv eləmişəmsə 4-də də eyni səhv eləyirəm. Yəni tren var qardaş, var. S-ini vermə. Cavab da olur 1-3. Yoldaşlar, səsləri bağlı tutaq. Axırda yəni 40 sual bitəndən sonra sualları cavablayacağam. Narahat olmayın. 14. Yenə E book-a aiddir. 5 3 5 deyirəm. 500 3 page. Burada heç bir problem yoxdur. Rəqəm, defis, page hər şey yerindədir. E də book-a aiddir, hər şey yerindədir. 2. A 2 hours flight. A flight'a aitti. Tamam. To'nun defisi hani? To, defis hour. Defis varsa S niye olmalıdır? Yox, müəllim defisli deyil. Sorry. Defisli deyil. Mən yer ilə verməksəm. Onda E'ni vermə. S'den de sonra apostrofunu ver. Her halda səhvdir. 3. 2 hour yox. 2 hours. Vahid nədir? Vahid bir deməkdir. Yəni e an artikli. Birdən böyük say, ədəd, rəqəm gətirəndə sayılan isimlərin qarşısında həmin sayılan isim cəmlənir. I don't have any change. I only have a 20 pound note. E bu da nota aiddir. 20 defis pound hər şey yerindədir. Onda 1, 4. Əgər ola bilər də insanım cavabları köçürəndə arxasına səhv köçürə bilərəm. Gördünüz ki, mən deyən cavabla arxadakı cavab üst-üstə düşmür. Onu yerində mənə deyin. Mən burada qeydimi götürüb sonradan onu düzəldim. 15. 2 əskinaz deyir. Two notes. Two notes-a aid. 10 devs pound. Burada da hər şey yerindədir. Bir okeydir. İkinciyə var. Two 10 pound note. Two notes-a aid desə, onda 10-dən sonra Defis pound'un da S'ini yeməliydim. Bu səhvdir. 3. E break'a ait, yəni tənəffüs deyir. 15. Defis minute, hər şey yerindədir. 4. E break'a aitdir. 15. Tresi yoxdur. Minute'də de S olmamalıdır. Yəni rəqəm, defis isim gördünüz. Həmən isimdə qəti şəkildə S verməyin, yəli verməyin. Və hətta elə bir şeyin olmasına da isə. Baxın, break, burada da E'si var. Deməli, məndə defisli variant olmalıdır. Olmasa, bunun yəlihli variantı da çevirə bilərəm. Yəni, eyni şeyi qoy yazım, özünüz görün. Yəlihli, yəni possessive case budur. 15 minutes break, 15 dəqiqəlik tənəffüs. Bir də var, onu defislə vermək istəyir, onu da belə verəsə. 15 minutes break. Break'ın da silent təqsim olduğu üçün qarşısına nə verməliyəm? Ya yəli ilə ver, belə yəli ilə verəndə yenə deyirəm, break'a aid bir determiner, an, heç nə qabaq da verə bilməzsən, sayda heç bir şey. Sadəcə 15, 2, 3, 5 nə versən ver, o yəlikdə olan ismə aiddir, so. Ya da ki, və defisdə olmayacaq. Ya da ki, aşağıdakı şəkildə defisi verirsənsə, onda 15, məsələn, defis, sonra isim, isim cəmləmi yəlikdə olmur və sondakı isim hər nədirsə, ona aiddir bir determiner birləşmənin əvvəlində verməlisən. 1, 3. 16. Yine aynı şeylerdi. E ait de building'a 12 rəqəmdir. Defis story düzdür. Ama içi de problem var. Bak, E varsa demek ki defisli olmalı. Hardan bilim? Çünkü E building'a ait. Axı yəli ilə olanda biz
Break'a ait biz dedi burada E verebilmərik. Yəni S artıqdır, defisdə yoxdur. 2 səhvdir. 3, 5 star hotels. Hotels cəmdə olduğuna görə ehtiyac yoxdur mən birləşmənin qabanını gətirdim burada article article verməyə. Ehtiyac yoxdur. Rəqəm verə də bilərsən, verməyə də bilərsən. Otellər. 5 defs star hər şey yerindədir. 4 an expensive 5 star hotels. Bax, an burada hotels-a aiddir. Halbuki hotels cəmdədir. An isə təki bildirir. Olmaz. Ortada 5 defs star orası düzdür. Problem an-dan cəm ismin işlənməməsindədir. 5 a 6 year old child. Burada defsin birini yesəz avtomatik səhv olacaq. Hər nəsə a child-ə aiddir. 6 defs year defs old bu hissəsi düzdür. 6 a 6 defs years olmaz. Year olmalıydı. Yəni bizə qalır nə? 1 3 5 A variantı. 17. Adətən məktəbdə, nə bilim, bəlkə də universitetdə bilmirəm, beynimizə yəni yer ediblər ki, of cansızlarla olur, nə bilim, apostrof, s apostrof insanlarla olur, amma əksi də olur. Yəni bunu həmişə demişəm, ən bariz nümunəsi a friend of mine. Mine mənim deyir. Yəni mən insanamsa, cansız deyiləmsə, demək ki, ofla heç bir problemim yoxdur. Yəni hökumətin qərarı, şirkətin uğuru, şəhərin küçələri, dünyanın əhalisi, yəni dünya əhalisi, İtaliyanın baş naziri. Burada hamısı nədir? Okeydir. Və orada bəzi xırdalıqlar da vermişəm ki, harda deməli, həm Michael Swan'dan var orada alıntılar, həm də Orcu Musayev'dən var. Baxsanız görərsiniz. Bədən üzvləri, heyvanlarla bağlı, kəsilən, yiyilən, satılan, nə bilim, öldürülən, hər nəysə. Onlar Michael Swan'dandır. Amma deyək ki, ölkə, yer adı, nə bilim, zaman, məkan falan. Bunlar da Orcu Musayev'dən alıntılardır. 18. E, kənə aiddir. 5 devs letter hər şey yerindədir. 2 də E, bakdə aiddir. Deməli, mənə devs verməlidir. S-də olmamalı. 2 səhvdir. 3. E, course-a aiddir. 3 devs day hər şey düzdür. 4. 8 to devs our lesson. Yox, lesson. Çünki 8 burada lesson-a aiddir. Lesson-da sayılı. Lessons olmalıydı 8-ə görə. 8 də 1-dən böyükdür. Biz nə dedik? Vahid, yəni 1, bir, 1-dən böyük ədəd, rəqəm, miqdar, qeyri-müəyyən miqdar, fərqi yoxdur. Sayını ver, ismin qabağına sayılan isim cəmlənir. 10 minutes, 10 minutes explanation, burada hər şey düzdür, yəri ilə vermişik, 10 minute-a aiddir, minute-də cəmlənib, S-apostrof, okey. Yəni bu gördüyünüz 10 explanation-a aid deyil, bunu yadda saxlayın, çünki bunu səhv yanlış bilənlər var. 1, 3, 5. Çox getdik. 19. Possessive case ən asan temalardan biridir. Genitive case də deyirlər, possessive case də deyirlər. Cümləni tapaq. Yəni, hansı isim possessive case-dədir? Həmin cümləni tapaq. Do you still have yesterday's newspaper? Nəsə, dünənki qəzet. Today's newspaper, bugünkü qəzet. Tomorrow's newspaper, sabahçı, sabahın qəzeti. Okey, bu da heç nə yoxdur. İki də ümumiyyətcə yəli yoxdur. Üçdə week. Week's holiday, həftəlik tətil demək istəyir də, amma həftənin sayılan isim olduğunu bilməyib, yadından çıxıb, bunu mən tərtib eləmişim, nəsə, ümumiyyətcə deyirəm. Week sayılan tək isimdir, tak işte burada e artıqını verməlisiniz. A week's holiday, bir həftəlik tətil. Julia has got 3 weeks holiday, baxın, 3 weeks, 3 həftəlik demək istəyir isə əgər, yəliklə. 3 cəm istəyir, week təkdədir, halbuki cəmdə olmadı. Weeks, sonra S-dən sonra apostrof verməliydik. 5-də də heç nə, 10 minutes, bayaqcı söhbət. 10 minutes, 10 burada minute aiddir, minute cəmləndi, S apostrof 10 dəqiqəlinə gəzinti. 1 və 5. 20. A few glass factory, yoxsa factories, təbii ki, factories, çünki a few nə istəyir? Sayla bilən isim, amma cəmdə. Bir səhvdir. A factory of glass. Niyə desin? Bu da heç bir problem yoxdur. Ofdan əvvəlki sözə takılırsınız. E sayləndə isə factory təkdir, düzdür.
interesting story about beautiful princess yoksa about a beautiful princess? E'si yoktu. Princess silent isimdi. E olmalıydı. The story is written by Jack London. Bu da hiçbir şey yok. Ya Jack London'ın yazdığı hikayeler. Davulda töküldü. 50-year-old man, man, sen, man, man, yaxşı. Man silent isimdi. E'si hanı? Yani bu ortadakını çıxaq. 50-year-old man, tamam. Man silent isimdi. E'si hanı? Yoxdur. Demek ki iki dana burada cevap nədir? Düzdür. 2 və 4. Desek ki, neçəsi səhvdir? Onda 3 dənəsi. Bəzən məni tanıyan tanıyır. Səhvləri istəyib cavab olaraq düz yazıram arxasına. Olur, insanlıq halıdır. 21-də deyir neçəsi düzdür. Bəzi isim, bəzi adların sonunda, yəni original sözün kökündə S var. Phillips, Dickens, Thomas, James, hər nəysə. Bunların yəliyi hər iki halda düzəlir. Apostrof S ilə də düzəlir. Sadəcə apostrof verməklə də düzəlir. Amma apostrof S olan daha çox istifadə olunur. Hər nəsə. Bu təbii ki, danışıqda olan deyil. Yazılı o danışıqda. Sən hardan bilərsən ki, apostrof S dedi, S apostrof dedi. Nə biləsən? Durub deyir, qaqaş, mən burada apostrof S dedim deyəsi deyil ki. Hər nəsə. Beşi də bunların nədir? Phillips, ikisi də okeydir. Dickens, ikisi də okeydir. James, ikisi də okeydir. Yəni, 5 deyirəm, 6-sı da burada nədir? Düzdür. A variantı. 22. Bax, burada həmişə yoldaşlar səhv eləyir. Aşağıdan gələcəm. The doctor. Həkim. Müəyyəndir. Apostrof S, həkimin. Həkimin ofisində. Burada heç bir problem yox. At the doctors, at the chemists, at the bakers, butchers, grocers, florists. Fərq eləmir. Da, bunlar da apostrof S. Tamam. Doctors qabanda ZM heç nə yoxdur. Bu istəyir ki, genel anlamda doctors, həkimlər, rin, həkimlərin işi. Yəni, bu da okeydir. 3. Həkimin işi. Yəni, tutalım, burada bir həkim var, ondan da ki, mənim üçün müəyyən qabanda de artıq var. Sizdə bizdə de artıq təkdad olur, cəmdə olur. Saymıya nə fərqi var ki, bütün isimlərin qabanda olur. Sadəcə müəyyənləşdirir. E, həkimin işi, bu da düzdür. Bir də o ki, 3 dənə, 5 dənə həkim var və mən də olan həkimlər deyirəm. Onda S olur, S-dən cəmlənir, S-dən cəmlənir ismini gəlir, S apostrof, yəni heç bir problem yoxdur. Həkimlərin işi, 5-i düz, birinci də problem nədir, E-si yoxdur. Yəni, sən gətirir bura bir dənə doktor, doktor olmasın, bear ver, ayı. E, nə fərqi var, silent təkisimsə, E-sini ver də. E, silent təkisimindəki yəliyi də apostrof S olur, nə fərqi var ki? A doctor's work, həkim işi, həkimin işi, bir həkimin işi, a bear's honey, bir ayının balı. İndi bəzi yoldaşlar elə bilir ki, bu qabaqda gələn e artıqlı work-a aiddir. Yox, yoldaşlar, əgər hər hansı bir determiner saydan, rəqəmdən, artıqldan sonra, determiner nədir, təyin edilir də, sonra yerlikdə olan bir isim gələrsə, bilin ki, o artıql, o rəqəm, o determiner aiddir elə o yerlikdə olan ismə, sonuncu ismə aidiyyət yoxdur. O bəzəkdir. Vəssalam. Yəni, burada bir dənə bir səhvdir, doktor silent H-dir, E-si olmalıydı. Bir birləşmə, ismi birləşmə və yaxud cümlə daxilində silent H-sinin qabanda E olmalıdır. Materialda da vermişəm. Ən azından E, başqa şeylər də olar. Amma ən azından E-sini verin. Vermişsiniz avtomatik səhvdir. Yəni, adam deyir ki, o nədir? Deyə bilməzsiniz car. Deyəsiniz a car. Car dedin, avtomatik qrammatik səhv var. Yəni, bu 6-sının içində 5 dənəsi düzdür. 23. Yenə dediyim şeyə gəlir çıxır. 20 aiddir minitə. 20 birdən böyük olunca minit cəmlənir. Cəmin də yəli S-dən sonra apostrof. Delay burada bəzəkdir. 1 okeydir. 2 E varsa deməli məndən deficit amma deficit yoxdur. 2 səhvdir. 3 E aiddir delayə. 3 deficit hour hər şey okeydir. 4 3 hours delay deyirsən amma apostrof yaddan çıxır. 3 saatlik. Çünki yəlin apostrof hesabı. Fərqi yoxdur. Yəlin incisində ın, in, ın, lıq, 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 çı, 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 cil mənaları var. 5. E pounds worth of walnuts. Yəni, burada E ait nəyə? Pounda. Pound dəkdir.
Təkinə yiyəli apostrof s. Yəni 1 3 5. 1 3 5. 24. Biz bayaq nə dedik? Dedik ki, of-u insanlarla da verə bilərəm, cansızlarla da. Apostrof s hesabı insanla olur, cansızlarla da. Hər nəysə, the earth's gravity. Burada apostrofu yoxdur, bir səhvdir. The world's oldest mountain. Dünyanın ən qədim dağları. İki okeydir. Əgər söz birləşməsi, sadə isim ya da mürəkkəb isim, düzəltmə isim, söz birləşməsi fərqi yoxdur. Verirsə, ondan yəli sondan gəlir. 8-ci Henry'nin deməkdir. Bu da okeydir. 4. Some prisoners. Biz nə dedik? Some burada məsələn prisoners'ı təyin eləyir. Some birdən çox deməkdir. Yəni bir neçə. Prisoners onda cəmlənməli idi. S-lə. S-in də yəli S-dən sonra apostrof olmalı idi. Olmadığına görə nədir bu? Səhvd. The arrival of the train. Qatarın gəlişi. Bu da okeydir. Yəni onda 2, 3, 5 qalır bizə. 25. Bunlar da Michael Swan'dan da bax bunda the car that's boss, which is boss. Yəni boss'un maşını. Nə olsun ki S-lə bitib sonu. Sözün kökü budur. Yəlik də budur. Amma yəlikdən sonra heç vaxt artikl verməlisiniz. İki səhvdir. A cousin of John's buna aid mən videoda da, materialda da paylaşım eləmişəm. Necə ki, a friend of mine deyə bilirsiniz. Eləcə də a friend of John's deyə bilərsiniz. Mine əvəzlik olaraq possessive-dir. John apostrof S də isim olaraq possessive-dir. Nə fərqi var ki? Hər ikisində də sonra isim gəlməyib ki? Yox. Yəni, a cousin of John's, a cousin of mine, a cousin of yours, hers. Heç bir problem yoxdur. Yəni, onun kuzenlərindən biri anlamına gəlir. A John's cousin deyə bilmərəm. Çünki article, belə deyək. A article-ı siz gətirib xüsusi ismin qabağında, məsələn, adam adının qabağında verə bilmərsiniz. 4 də səhvdir, 2 də səhvdir. That stupid boyfriend, bu da zətə də baxma, stupid də baxma, sadəcə boyfriend. A boyfriend ya da that boyfriend, fərq eləmir, of ages. Yəni, age-nin nəyi? Adaxlısı deyək. Eyni şeyi burada da yazmışıq. A friend of mine, a friend of John's, a friend of Angel's. Sadəcə məsələ odur ki, a friend of mine deyəndə mine, yəni əvəzi nə vermək istəyirsə, deyin ki, mine, yours, his, hers, ours, yours, theirs. Yəni bu əvəzilərdən istifadə edirsiniz, possessive pronoun. Amma burada isim vermək istəyirsəz, istənilən adı verin, sonunda da apostrof s verin. Söhbət bağlandı. Eyni şeydir. Yəni 5 də okeydir. Onun bu bir variantı. Bu da Angel's stupid boyfriend. Yəni Angel'in adaqlısı. İndi ağıllıdır, ağılsızdır, özü bilər, Angel bilər, o bilər. 1 3 5 6 4 dənəsi burada düzdür. 26. 26-da bizdən nə istəyir yoldaşlar? Kollektiv isimlər istəyir. Kollektiv isim nə deməkdir? Toplu isim Azərbaycanda. Bəzən bizim yoldaşlar toplu isimləri qarışdırır. Nə ilə? Həmişə cəmdə olan isimlər. Məsələn, yazır people toplu isimdir. People toplu isim deyil. Toplu odur ki, yəni orada kollektiv şəkildə iştirak eləyə bilirsiniz. Ən azı 2 nəfər, 3 nəfər, 5 nəfər, 10 nəfər, 100 nəfər, hər nəsə. Məsələn, team kollektiv isim. Tutalım, tennis oynayırsınız, içində 2 nəfər var. Futbol oynayırsınız, içində 11 nəfər var. Topludur da. Amma mən bir də komandalar demək istəyirəm, onda da teams olur. Yəni, bu toplu isimlər, yəni kollektiv isimlər, qardaş, cəmlənə bilirlər də, başımıza dönüm. Team, komandadır, teams oldu, komandalar, nə fərq var ki? Amma kontekstdə, cümlədə, mənasına görə, içindəki adamları mı nəzərdə tutursan, yoxsa diri komandanı mı nəzərdə tutursan, ona görə, family, team, group və s. Ona görə onun xəbəri tək də olar, cəm də olar. Onu əvəzləyə tək də olar, cəm də olar. Yəni, materialda da var, videoda da bəhs eləmişəm. Hər nə isə, bizdən kollektiv isimlər istəyir. People, iki dənə people var. Xalq mənası, bir də əhali cəmat mənası. Xalq mənası tək də olur, S-dən də cəmlənir, problem deyil. Yəni, kollektiv isim deyil. People, əhali cəmat insanlar mənasında həmişə cəmdə işlənən isimdir. Hələ də var. Species də təki cəmi eynidir.
Yani bize kalan 1, 2, 5. Bu tip su aldı. Düşmüştü. Çeçen il. Görmüşüm. 27. Yine kolektif isimler istiyor. Demeli. Thanks, thanks. Hemşe cemdedir. Kolektif değil. Barracks, teki cem eynidir. Kolektif değil. Staff, heyet. Mesela ekipaj üzvü diye. Mesela samolyotu iki nefer idare edildi. Tutam. Onlar da bir heyetti. Onlar da kolektif isimdi. Bir de bakı parti, parti. Parti, ziyafet, toy, bayram, o parti yok. Parti bildiğimiz, yani muhalifet, iktidar falan, o partiyalar. Orada da bir neçə şəxs olur da, en azından mən elə deyir. Bu ne kadar şəxs olur, her neyse. Bu da kollektivdir. Yani offspring ise kollektiv değil, bu təkcə cəmi eyni olan nədir? İsimdir, nəsil deməkdir. Neyse, bizə qaldı 3-4. 28. Deyir, komanda uduzacaq. Option neftçini nəzərdə tutursansa, neftçi dünən 1-0 uduzmadı. Yox, neftçinin içindəki oyuncuları nəzərdə tutursansa, ha, onda ar verəsən, iz yox. Jane'in ailəsi qərarı aldı ki, Bakıya köçsün. Yəni, Jane'in ailəsi deyəndə, Jane'in ailəsində tam 5 nəfər var, 5-ini də nəzərdə tutur. Bir bu diri ailəni nəzərdə tutursansa, heç nə, həz verərsən. Yəni, fərq bundadır, qeyri-adi bir şey yoxdur, hər kəs okeydir. The average family, gördünüz burada ortalama bir ailədən danışır. Demek ki, ailənin içindəkilər. Xəbər tək də olar, cəm də. Ən bariz, qəşəng nümunə 4-dən 5-də oxuyum, indi başa düşərsiniz. Deyir ki, my firm are wonderful. Bir də var, deyir ki, my firm was founded. Əsası qoyulub. 5-də deyir ki, mənim firmamı, yəni şirkətimin əsası 19-cu əsrdə qalıb. Tutalım, Pepsi Cola, Atram. Bu şirkətin əsası 19-cu əsrdə qoyulub. Bir də var ki, deyir ki, mənim firmam zordur, qəşəngdir, bombadır. Onlar nədir? They do all they can for me. Mənim üçün hər şey edirlər də belə deyək. Yəni, mənim firmam əla, super, bomba, qəşəng deyəndə kimi nəzərdir? Nəyi nəzərdə tutur? Firmanın özünü yox. Firmada işləyən işçiləri nəzərdə tutur. Nə bilim, oradakı adamları nəzərdə tutur. Bax, oradakı insanları, içindəki insanları nəzərdə tutanda ardır. Yox, təkcə firmanın özündən Coca-Cola, Pepsi, McDonald's, nə bilim, bəhs eləyəndə təbii ki, xəbər tək olmalıdır. İndi bunu necə ayırd eləyək? Ya kontekstdən ayırd eləyəsiniz, ya da elə bir cümlə verək ki, hər kəs okey gələr. Yəni, 4-də birinci cümlə var burada. My firm is wonderful da deyər. My firm are wonderful. My firm is wonderful demək, yəni mənim şirkətim, şirkət olaraq qəşəy şirkətdir. Are wonderful deyəndə içindəki adamlar qəşəkdir. İkisi də okeydir. Yəni burada 5-i də nədir? Cümlələr düzdür. All, A variant. 29. Burada da bəzən yoldaşlar səhv salır ki, materialda vermişəm. Turkish. The Turkish deyə bir kəlimə ingilis dilində yoxdur. Bəzi kəslərin kitablarında səhvən veriblər. Olmaz, yoldaşlar. Olmaz. Hər nəysə, Palyaqlar, İrlandlar, Türklər deməksən, The Turks deyil, Yahudilər, Dutch Hollandlar. Yəni, burada 5-i də nədir? OK-dir. 30. Michael Swann'dan bir alıntı var. Deyir, The Danish demə, The Danes deyil, onu materialdan sildim. Çünki müasir incisində kimin kefi necə istəyir elə verilir. Sadəcə burada dedim. The Danish yox, the Danes. The Turks yox, the Turks. Türklər demək istəyirsənsə, the Turks denər. Bu ikisi səhvdir. Scots, Şotlandiyalılar. Swedes, İsveçlilər. The English, İngilislər. Yəni, o demək deyir ki, mən istədiyimin qabağına de verəcəm, axırına da iş verəcəm, söhbət bağlandı. Yox. Ən nəysə, 1, 4, 5, 3 dənəsi. D variantı. Ots 1. Bəzi sifətlərin qabağında D artikli verəndə həmin sifətlər neyiniydi? Cəmlənirdi. İsimləşirdi, cəmlənirdi. Amma elə sifətlər də var ki, qabağında D verəndə cəmlənmir, prosto təkdə də işlənir. Elələr də var ki, qabağında Z-ni verməyə də bilərsiniz. Problem yoxdur. Deyir, neçə variant düzdür. The unemployed, işsizlər deməkdir. The injured, zədəlilər. Dedi ki, axı, zəni verməyə də bilərsiniz. Daha çox işsiz var, they are. Burada nədir? Both rich and poor. Yenə dedi, axı, zəni verməyə də bilərsiniz. Varlılar, kasıblar. Yəni, bu cümlələr səhv eləmişsin hamısı materialda olmalı. Yəni, 5-i də burada, 5-i də 4, 4-ü də burada okeydir.
Orta zeçi. Dedi çele sıvaçı kabağında the article'ı verim ama tehdit. Bu cümle de orada olmalı. The accused. İttiham olunan cins. Yani müttehim. O demek değil ki kabağında de gördüm illa cem olacak. Yok. The latter iki neferden, iki deneden ikincisi anlamına gelir. Okeydir. The young, cavanlar, the English, İngilizler, the bad, pislik veyahut pislikler, the good, yaxşılıq veyahut yaxşılıqlar. Yani burada da hamısı nədir? Düzdür. Yani benim testim bu sınav değil. Bunu yadda saxlayın. Mən testi sadece öğrenmek için yazıram. Özünüzü yoxlamaq için yox. Öğrenmek için. Yadda saxlayın. Neyse. Ve bazı sifatlar da var ki, ümumiyyətli qabağında heç nə verməyib. Romantik, həm sifatı, həm isimdir. Romantik, romantik adam o anlamda. Bir de romantik, romantikdir deyək ki sifat. İndi Azərbaycan dilində nə dərəcədə alınır, alınmır? İngilizcədə alınır ama hər nəysə bir okeydir. Hopefuls, yəni ümidli insanlar, burada isim kimidir, yüzlərlə ümid var, belə deyək. Yenə deyirəm, Azərbaycanca alınmaya bilər, amma əsas o ki, İngilizcə alınır. Və bunlar da orada bayağı bir siyahı list olaraq vermişəm. Class and Color adıyla. Swan Lake has become a universal classic. Yəni bir klassika biz deyirik. Bir var bizdə belə deyirik. Klassik bu sifət. Klassika deyəndə isə isim olur. Bunlar da hər ikisi də okeydir. Black qara sənə ən yaxşı qara yaraşır. Okeydir. Beşi düzgün tərcümə eləyə bilməsək də bu da okeydir. Çünki bu cümlə də orada vermişəm. Yenə deyim, özümdən alıntı deyil. Götürülmə cümlələrdir. Özümdən mən hardan bilə bilərəm, yəni oxumadan, görmədən mən nə bilə bilərəm bundan blue isim də deyir. Blue-ya sifət də deyir. Yəni burada isim kimi veriblər. A grey, a blue. Beşi də bu cümlədə də. Beşi də nədir? Okeydir. 34. Datum sözünün cəm forması data. Amma yenə deyirəm, materiala baxsanız artıq orada yazıb ki, müasir ingiliscədə, yəni belə deyək də, əvvəl bəli, bu alınma mənşəlidir, hər nədir, müasir ingiliscədə, belə deyək, data artıq uncountable noun kimi nədir, götürülür. Hər nəsə, bu orijinal qaydası isə budur ki, datum təkdir, data nədir, cəmdir. Yəni, burada bunun cəm forması C variantı. Yenə də deyirəm, bunu artıq nə cür salarlar, onu deyə bilmərəm. Yenisi ilə mi, köhnəsi ilə mi? Ona görə belə şeyləri salmağın tərəfdarı deyiləm. Formula sözü iki cür, yəni belə deyək də, iki cür cəmlənir. Həm S-dən cəmlənir, həm də sadəcə E əlavə eləməli. Formula I ya da formulas. Hər nəsə, burada da A okeydir. 36-da curriculum sözü də iki cür cəmlənir. Həm S-lə, həm də curricula A ilə. Yəni, umu atacaq, sadəcə A saxlayacaq. Curriculums, yəni curricula 1 və 4, 2 dənə. Hə, 37. Deyir, aşağıdakı sözlərdən biri nədir? Səhv yazıb, mürəkkəb sözdür. Prosta səhv yazıb. Hanger on, aralarında hanger, sorry, tefsir səhv yerə yazdım. Belə, hanger, yenə səhv yerə yazdım. Hanger, def sonra on, belənçinə olur. Nəsə, burada da C variantı səhvdir. 38. Agency sözün görsək, profession sözün görsək, avtomatik bilir ki, sənəd peşə. Yəni, feilə aşağıdakı şəkildislərdən birini artırırsınız. Sənəd peşə bildirən bir isim formalaşdırırsınız. Təbii ki, bu erdi, ordu, ardı. Teacher, director, deyək ki, beggar. Azərbaycan dilində çı-çı-çı-çı, çı-çı-çı-çı bunlara uyğun gəlir. Və nəhayət 39-40. Bu mübtədə xəbəri inşallah keçəndə də görəsiz. Bir vahidlik, həcm falan filan bildirən sözlər var da, ölçülər falan, saat ola bilər, dəqiqə ola bilər, pul ola bilər, fərq eləmir. $100, özə bizdən səhv variantısı var, diqqətli olun. $100 deyə $100. Bu da söhbət dollarlardan getmir. Ümumi məbləğ kimi götürülür. Ona görə aren't yox, isn't gəlməli idi. Nəsə, bu səhvdir. Bu da bizdən səhvi istədiyinə görə biri götürəcəm. John as well as Mary.
Together with, as well as, neyse de bundan ayrılan da bu həmciz üzlü isim deyək, mübtədalar. Onda siz həmişə birinci mübtəda ilə xəbəri neyiniyəsiz, uzlaşdırasınız. Yəni John eləcə də Mary. Yəni əsas burada John'dur. Her neyse xəbərim də təhdi, yəni bu düzdür. Swimming in the pool and playing golf. And əslində iki dənə mübtəda ayrı. Biri swimming, biri də playing. Hovuzda üzmək ayrı aktivitedir. Golf oynamaq ayrı bir aktivitedir. Yəni is my hobby. Is yox, are olmalıydı. Bu da səhvi istədiyinə görə üçü də seçilir. Bacteria cəmdədir. Bakterium sözünün cəm formasıdır. Yəni bu burası okeydir, götürmürəm. Organisms that bayaq təyin budaq cümləsi keçdi o biri qruplarla. Özdən əvvəlcədən antecedent, yəni organisms, cəm ismi əvəzlədiyinə görə xəbəri də cəmlədi. Bu da okeydir. Dördü götürmürəm. 50% of the computers. Yada saxlayın. Cəm isimlərin faizi, cəm isimlərin kəsri, xəbər həmişə cəm olur. Saymayan ya da tək isimlərin faizi xəbər tək olur, kəsri də tək olur. Bunu yadda saxlayın. Yəni 5 də düzdür. Səhv variant burada 1 və 3. Və nəhayət 40. Work və work kimi bir çox isim var ki, kontekstdən dediyi asılı olaraq həm dəyişir, daha ki, mənası dəyişir, həm sayılır, həm də sayılmır. İş mənasında sayılmır, deyək, əsər mənasında sayılır. Works başqa şeydir. Elə works yazılır. Səhv əmsə vermişəm. Works o fabrik, zavod nəsə o anlamda. Onu bura qatmayaq. İndi work iş mənasında sayılmır. Qabanda e, an, rəqəm verə bilməzsiniz. S ilə cəmləndirə bilməzsiniz. Yəni hesab apostrof ola bilməz. Amma work əsər mənasında isə təbii ki eynən işlənər. Qarşısında rəqəm gələr. Rəqəm yanında S-dən cəmlənər. S-dən cəmlənərsə yəni S apostrof olar. Kontekstdən. Interesting work maraqlı əsərdir deyərəm. Maraqlı iş. Əgər maraqlı əsər deyirəmsə an artıklını verirəm. Düzdür. Interesting works maraqlı əsərlər düzdür. Interesting work esi yox deməli bu sayılan isimdir iş mənasında. Maraqlı iş düzdür. A lot of works çoxlu əsərlər, yəni çoxlu əsər düzdür. A lot of work çoxlu iş bu da düzdür. Çünki a lot of həm cəm isimlərlə, yəni sayılan cəm, həm də sayıla bilməyən isimlərlə nə edir? İşlənir.